Salam aleyküm, hər vaxtınız xeyir. Mən Nihat Cəfərli. Sizlər üçün yenidən ibtidai sinif riyaziyyatdan seçilmiş bir sual tipi izah edəcəm. Bu dəfə seçdiyimiz sual tipi medianın ən böyük fərqlə bağlı bir sual tipidir. Hansı ki, sadə görünən, amma əslində diqqət eləməli olduğunuz nüansların olduğu bir sual tipidir. Görək, sual bizə nə verilmək istəyir? Baxın, bizə verilən sualda şərt budur. Yəni, verilən ədədlər üçün, bax, bu şərtlər altında bizə iki dənə sual verir. Bu şərtlər altında bizə iki dənə sual verir. Biz indi o sualların cavablarını tapmağı bacarmalıyıq. Sual nədir? Bizə ədədlər verir. Bu ədədlər sizə üçün median 18-dir, ən böyük fərq 36-dırsa N-i tap. Median 25-dir, ən böyük fərq 36-dırsa N-i tap deyir. Nə edirik? Gəlin əvvəlcə birinci sualı işləyək. Birinci sual. Biz qaydaşı bilməliyik ki, median necə tapılır? Median ya ədədləri artan sırayla ya da fərqlənir. Azalan sırayla düzülür. Ən ortaya düşən ədədi tapmaq lazımdır. Ona görə biz nə edirik? Bizə verilən ədədləri əvvəlcə artan sırayla düzülür. Gəlməyəcək. Mən 7. Yazdan ona baxın, 7. Sonra nə gəlir 7-dən sonra? 12, 18. Sonra nə var? 25, 31, 40. Ha. Bir də nə var? Bir də N var. Düzdür. İndi belə deyirəm, mən N-i hara yazacağımı bilmirəm. Çünki N böyük ədəddir, yoxsa kiçik ədəddir. Mən bu sırada N-i əvvələ mi yazım, axıra mı yazım? Heç bir informasiya yoxdur məndə bu. Mən bu informasiyanı harada biləcəm? Baxın, bizə belə bir informasiya verir. Median 18. Biz qayda kimi bilirik ki, tək sayda ədəd varsa, baxın necə? 1, 2, 3, 4, 5, 6, 7. Burada neçə ədəd var? 7 ədəd. Əgər sırada tək sayda ədəd varsa, median nə olmalıdır? Tək sayda ədəd varsa, median bu sıranın ən ortasına düşən ədəd olmalıdır. Bunu bilirik, düzdür. O zaman medianın 18 olmağını istəyirsə, deməli, bu sırada ortaya nə düşməlidir? 18 düşməlidir, düzdür. Əgər belə bir sıra üçün median 18-dirsə, deməli, 18 ədəd olmalıdır, ortada. 18 ortada olmalıdır. 18-in ortada olması üçün sağında neçə ədəd varsa solunda da o qədər olmalıdır, düzdür mü? Yəni 18-in median ola bilməsi üçün nə olmalıdır? 18-in sağında neçə ədəd varsa solunda da o qədər ədəd olmalıdır. Demək ki, 18-in sağında 3 ədəd varsa solunda da 3 ədəd olmalıdır. O zaman medianın 18 olması üçün biz bax bu N-i 18-dən sol tərəfə yazmalıyıq. Yəni biz medianın 18 olduğunu biləndən sonra o bilinməyən ədəd N var. Bilinməyən ədədin N-in 18-dən kiçik olduğunu, yəni sol tərəfdə yerləşən bir ədəd olduğunu görmüş olduq. Niyə? Çünki 18 median olması üçün 18-lərə düşməlidir. Sıranın tən ortasına burada 3 ədəd varsa, burada da 3 ədəd olmalıdır. N hara düşməlidir əvvələ. Yaxşı. Ən böyük fərq 36-dırsa nə edək? Sıranın ən böyük elementindən. Sıranın ən kiçik elementindən çıxaq. N-i 36. Deməli, N neçə imiş? 4. Birinci sualın cavabı 4 deyirsiniz. Nə etdik? Ədədləri artan sıraya düzdük. Medianın 18 olması üçün elə etdik ki, 18-in sağında nə qədər ədəd varsa solunda da o qədər ədəd olsun. Və bunun üçün bilinməyən ədəd N-i 18-dən sol tərəfə ən kiçik ədəd kimi yerləşdirdik. Və sıradakı ən böyük fərq 36-dırsa, ən böyük ədədlə ən kiçik ədəd arasında fərqi 36-ya bərabərləşdir. N-i tapdıq. Aha. Gələk indi ikinci sual. Bəs ikinci sual sorsa mən nə etməliyəm? Qulaq asırıq. Deməli, ikinci sualda mən yenə, baxın, yenə ədədləri artan sıraya düzməliyəm. Baxın, 7, 12, 18,
25, 31, 40. Yine fişi verdim. İçinde sualda bana median nesi verir? 25. Bakın, deyirsiniz ki, 25'in median olması için yine 25'in sağında ne kadar ədəd varsa, solunda da o kadar olmalıdır. Bakın ki, burada biz 25'in solunda 3 tane ədəd var. Deməli, sağında da 3 tane ədəd olmalıdır. Deməli, bu ikinci sualda en bu sıranın en büyük elementi olmuş olur. Birinci sualda en sıranın en kiçik elementi olur. İkinci sualda en sıranın en büyük elementi olur. Niye? Çünkü medianın 25 olması için solunda neçə ədəd varsa sağında da o kadar ədəd olmalıdır ki ve eni de biz məcbur sağa yazdık ki 3 tane burada olsun, 3 tane burada olsun, görürsünüz. Ve en sıranın en büyük elementi olanda o zaman en büyük fərqin 36 olması için sıranın en büyük elementinden sıranın en kiçik elementinden çıxan bərabərləşdirəm 36-ya. En bərabər bunu görürsünüz. Görürsünüz. Demek ki, bula basırıq burada. Bizdə burada 2 tane sual verdi. Bizdə baxın, ədədlər sırasını verdi. Hər iki ehtimalda, hər iki halda en büyük fərq 36 olur. Ama median enin qiymətinə təsir etdi. Median 18 olanda en 4 oldu. Median 25 olanda isə en 43 oldu. Və bax bu nüanslara fikir vermək lazımdır. Belə suallarda diqqətli olmaq lazımdır. İndi bu sualdan və buna bənzər bir dənə sual işləyirik sizinlə. Baxın, o sual budur. Burada gördüyünüz sualdır. Yenə bizə iki dənə sual verir. Baxın. Yenə bizə iki dənə sual verir. Görürüz, sual çıxır görürüz. Aha. Lazım. Baxın, yenə bizə ədədlər verir. Gəlin, bu dəfə də yenə ədədləri artan, birinci sual həllik, artan sıraya düzək. 6, deməli 18, 20, görürüz. 10 da qalırdı, özür istəyəm. Nasıl edək? 6, 10 da var burada. 6 var, deməli 10, sonra 18, 20, 6, 10, 18, 20, sonra 26, 34, 42, 26, 34, 42, 42. İndi baxın, diqqətlə qulaqasın bu hissəyə. Burada neçə ədəd var? 1, 2, 3, 4, 5, 6, 7, 8. Cüt sayda ədəd olanda median necə tapılırdı? Bunun qaydasını bilməliyik. Cüt sayda ədəd olanda median tapmaq üçün ortaya düşən ikisini toplayıb yarıya bölürdük. Belə bir qaydamız var. İndi baxın, burada medianın 19 olmasını istəyir. Mən baxmalıyam ki, bu sırada 19 hansı iki ədədin arasında yerləşə bilər? Baxın, baxaraq qərar verirsiniz ki, 18, baxın, 18 ilə 20-nin 19-a düşür, 18 ilə 20-nin arasına. Deməli, 18 ilə 20-ni toplayanda 38, 2 bölən 19 verir mi? Verir. Deməli, medianın 19 olması üçün 18 ilə 20 düşməlidir ortaya. Yəni, sağında 3 ədəd varsa, solunda da 3 ədəd olmalıdır. Yəni, bu sualın en sıranın əvvəlinə düşməlidir, deyirsiniz. Baxın, medianın 19 olması üçün 18 ilə 20 sıranın ortasında olmalıdır, deyirsiniz. Əgər bunların sağında 3 ədəd varsa, solunda da 3 ədəd olmalıdır. En hara düşməlidir? Sıranın əvvəlinə. Və ən böyük fərq 38 isə, sıranın ən böyük elementindən, sıranın ən kiçik elementindən çıxmalıyam və 38 deməliyəm. En neçə olacaq? 4. Bu, birinci sualımızın həlli olmuş olur. Diqqətlə bu lazım. İndi isə gəlin, ikinci sualına. Baxın, ikinci sual. Yenə ədədləri artan sıraya düzək, yəni 6, deməli, 10, 18, 20, 26, 34 və 42. Baxın, bu dəfə medianın 23 olmasını istəyir. Cüt sayda ədəd olduğu üçün nə edirdik?
orta ikisini toplayıp üçe bölmeliyiz. Hansı ikisinin teğmenin yarısı 23 ile? Yani 23 burada hansı iki ədədin arasında yerleşebilir? 23 burada hansı iki ədədin arasında yerleşir? 20 ile 26'nın. 20 ile 26'nın cəmi 46, 2'ye bölən də 23. Yani median 23 oldu mu? Oldu. Deməli bu ikisi hara düşməli? Ortaya düşməli. O ikisinin ortaya düşməsi üçün solunda neçə ədəd varsa sağında da o qədər ədəd olmalıdır. Demək ki bu sualda bilinməyən ədəd en sıranın ən axırına düşməlidir. Və ən böyük fərqin yenə 38 isə bu dəfə sıranın ən böyük elementindən sıranın ən kiçik elementindən çıxanda 38 deməli. Eyni bərabər olur nə? 44-də. Demək ki median baxın hər iki halda eyni ədədlərdir. Fərq də eynidir. Median 19 olanda va median 19 olanda n 4 olur. Median 23 olanda n 44 olur. Demək ki belə suallarda diqqətli baxmalıyam, diqqətli işləməliyəm. Bu nüanslara mütləq fikir verməliyəm. Tamam mı? Bu qədər ümid ilə mizah aydın oldu. Qaranlıq qalan məqamlar olsa elə rəy yerində qeyd edə bilərsiniz. Sonra da həmin o qaranlıq qalan məqamlara aydınlıq gətirə bilərəm. Belə bu qədər hər zaman olduğu üçün deyirəm ki MHŞN YouTube kanalına abunə olun ki belə köməkçi videolar paylaşıldıqca xəbəriniz olsun, məlumatınız olmuş olsun. Bu qədər. Hələlik sağ olun.